Gültat Alili, Ramil Babayev, Ayan Babaçeva. Sevilen kadınlar ama hoşbaxt değilim. Göz kaytarım. Bu zarabatından enerjimi öldürdüm. Nervinin adamı, beynini karar verin. Hiç o obrazı sevmemişim ben. Yakın şu sözüne göre özür istedim sana. Heç bir məşhurun arxivi təmiz deyil. Mən yerli məşhurlardan danışmışam. Evdən qaçmışam. Evdən qaçıb ki, evə gəldi. Cümətdən Ramil. Ramil, yedi dil bilir ama ağzını da açığını bilir. Qısa qapanma, 4 iyul, saat 19:30-da, ATV-də. Baş sponsor Berqa Çayları.